teleaparacı Xoşqədəm Hidayət qızının səhhətində problem yaranıb. O, bu barədə təqdim etdiyi Səni Axtarıram verilişində danışıb. Xoşqədəm Hidayət qızı proqramda baş verən hadisələrə görə gecə yata bilmədiyini, stres keçirdiyini, səsinin batdığını bildirib. Bu, biraz minnət kimi çıxacaq, amma vicdanını itirmişlərin, əməyi heç edənlərin addımları səsimi tutub. Stresdən səsim tutulub. Mən jurnalistəm, öncədən demək olmaz, susuram. Bu da səhhətimə təsir edir. Bu qədər müalicələr etsəm də hələ səsim açılmış. Sizə tam səmimi deyirəm ki, buradakı hadisələrin nəticəsidir. Çox təəssüf ki, vaxtından əvvəl heç nəyi açıqlaya bilmirəm. Gecələr yata bilmirəm, stres məni bu hala salıb. Bura gələn hər kəsdən xahiş edirəm ki, əgər milyonların qarşısına çıxmağa qərar vermişsinizsə, bilin ki, bu studiyada siz olanda milyonlar baxır. Yalanınızı bilən insanlar var. Ən azı onları aldatmayın.